bu dəqiqə bütün ölkə Maduro'nun həbsindən danışır. Diktatorlar bir-bir domino daşı kimi aşır. İlham Əliyev. Canıva vəlvələ düşüb, İlham Əliyev. Qorxursan, köpək uşağı. Canıva o əvvəl kimi idi? Bəşər Əsəd, indi Maduro. Hamısı bir-bir gedir, İlham Əliyev gedir, dostların gedir, bir-bir. Sənin kimlə əl sıxışdılar var, hamısı bir-bir gedir. Bəşər Əsəd qaçdı Putinin qucağında oturdu. Yəqin sən də İlham Əliyev qaçarsan arvadın mehribanla, quş mehribanla qaçıb Putinin qucağında oturarsan. Azərbaycan hakimiyyəti daha dəqiq o xalqa zülüm verən polislər var, gördünüz mü? Bax, bu sizə bir görk olsun Azərbaycan polisi. Maduro'nu qoruyan, Maduro'nun ölkəsində də siyasi məhbuslar var idi. Etiraz edənləri tutub basmışdı hamısınız. Xalqına zülm edirdi Maduro. Onu qoruyan polis ordu dəstələri var idi. Gördünüz mü? Azərbaycanın polisləri İlham Əliyevi hakimiyyətdə saxlamaq üçün o canını fəda edən polislər var, Gördünüz mü? Maduro qulaqlarlar apardılar. Ortada qaldı o polisi, o şeyi. İndi onlar qalıb xalqdan üzbəyüz. Xalq onların cəzasını, Venezuela xalqı onların cəzasını verəcək. Azərbaycan polisi az qaldı. Mən sizə bir şey deyim də. 2030-cu ilə qədər yeni dünya düzəni sistemi qurulur. Bu düzəndə, bu sistemdə diktatorlar olmayacaq. Tək qütblü, tək dinli, tək idarə etmə, tək ölkə bir idarə etmə sistemi olacaq. Dünyada prezident olmayacaq, qısa şəkildə deyim. Bütün diktatorlar aşacaq. Heydər Əliyevin heykəlləri aşacaq. Azərbaycan polisi az qalıb, o polis rəisləri var idi, xalqa zülüm verirlərdi. Hazırlaşın. Arvadlarınızı, qızınızı çimizdirin, hazırlayın. Başa düşdünüz də? Maduro dalından tak İlham Əliyev. Və vaxtında deyəndə ki, Maduro kimi İlham Əliyev də onu qoruyan o polisi, xüsusi təyinatları, nə bilim, alfası, zırtı, pırtı, hamısını tüpürüb, heç üzünə də tüpürməyəcək. Canını qutarmaq üçün qaçacaq. Amma bu dəfə heç Maduro canını qutara bilmədi. Bütün ölkəyi Amerikaya əl qoyubdu. Azərbaycan polisi, nə qədər gecdir, istefanızı verin, keçin xalqın tərəfinə. Ya da inqilaba, çevrilişi hazır olun, İlham Əliyev vaxtından əvvəl devirin. O Trump sual vermişdi, neçə ildə hakimiyyətdəsin? 22 il, gülə-gülə demişdi. O bir mesaj idi İlham Əliyevə ki, hazırlaş, səni də qulaqlayacaq. Mən bugün xaricdəki bütün mühacirləri ətrafıma yığmaya çalışıram. Mən bunu boş-boşuna eləmirəm. Mən vaxtında bir neçə ay bundan əvvəl, mən bunu elə belə yığmıram ətrafıma. Müəyyən adamlarla danışmışam. Və bugün də mənə müəyyən adamlar çıxmağa çalışır. Çünki o müəyyən adamlar mənə də tanıyırlar. Digərlərində, jurnalistləri, blogerləri də tanıyırlar və mənə də tanıyırlar. Bilirlər ki, mən pula satılmayacaq dürüst əqidəli bir insanım. Və bugün mən özüm səviyyəsində güvəndiyim əqidəli, dürüst, satılmayacaq insanları başıma yığmaya çalışıram. Başa düşürsünüzmü? Və bu yolda mənə dəstək lazımdır. Həm mənəvi, həm də maddi dəstək lazımdır. Bunu unutmayın. İlham Əliyev gedəcək. O iş adamları var, xaricdə, Rusiyada, Amerikada, Kanadada, nə bilim, Avropada olan iş adamları. Bugün mənim bu təşəbbüsümə dəstək olun ki, sabah mən sizə dəstək olum. 100%, milyon faiz İlham Əliyev rejimindən, İlham Əliyevlər hakimiyyətindən sonraki yeni qurulacaq müstəqil Azərbaycanda mən də yer alacağım. Hər hansısa bir vəzifədə, yüksək vəzifədə. Buna əmin ola bilərsiniz. O iş adamları bugün dəstək olun ki, sabah
Sizi də Maduro kimi mən özüm qulaqlayıb içəri atmayım. Başa düşdünüz də nə demək istəyirəm? Elə eləyin ki, sabah sizə Azərbaycanınıza həsrət qoymayım. Azərbaycana rahat girib çıxa biləsiniz. Mən bu sözü elə belə demirəm. Mən Avropadakı mühacirlərə başıma yığıram və yeri gəlmişəm səslənirəm. Gəlin birləşəyin. Sonra giz olacaq. Mən elə belə durduq yerdə başlamadım bu mühacirləri ətrafıma toplamağa. Mən bu prosesləri yavaş-yavaş, mən bilirəm, mən araşdırıram, mən oxuyuram. Dünyada yeni dünya düzəni sistemi nədir, nə olacaq? Artıq o Qabil demişdin, o düymə basılıb. Amma bu düymə o düymədən deyil. Bu düymə yeni dünya düzəni sistemi 2020-ci ildə basılmışdı. Yavaş-yavaş diktatorlar domino daşı kimi aşır.